İki həftə əvvəl müxalifət lideri Əli Kərimli dünyanın ən nüfuzlu nəşrlərindən olan Economist tərcəsində Azərbaycanın COP hazırlığı ərəfəsində ölkədə insan hüquqlarının durumu və başqa mühüm prosesləri təhlil edən bir yazısı dərc edilmişdi. Xatırladım, mənim yazını Economist öz X hesabında da deyəsən ən azı 5 dəfə dalbadal təqdim etmişdi. Dünən Əli Kərimli daha bir xarici qəzetdə Ukraynanın Ən Nyufolzlu yayınlarından olan Ukrayinskaya Pravda elektron qəzetində iyni məzmunlu, amma ağırlıqlı olaraq Rusiya-Ukrayna savaşının detallarını təhlil edən bir yazısı yayınlandı. Ukrayinskaya Pravda Ukrayna'nın nüfuzlu və peşəkar nəşrlərindən biridir. Bu qəzet yalnız Ukrayna auditoriyası üçün deyil, həm də Rus və İngilis dillərində nəşr edilir. Ukrayna ilə bağlı siyasətin müəyyənləşməsində rolu, marağı olan ciddi siyasi çevrələrin də rəyinin formalaşmasında informasiyalar almasında mühüm rol oynayır. Ukraynskaya Pravda deyimçəmi dünən Azərbaycanın müxalifət lideri Əli Kərimlinin Ukrayna müharibəsi, Qərbin və Rusiyanın strategiyaları, o cümlədən Azərbaycanın rəsmi və ictimai baxışlarını təhlil edən yazısını öz oxucularına təqdim edib həm də yazının sonunda xüsusi təqrimatla yazının orijinalını Azərbaycan səhifə YouTube kanalının dinləyici auditoriyası üçün Azərbaycan dilində də paylaşmağa ehtiyac var deyə düşünürəm. Ukrayna müharibəsi ilə paralel olaraq Rusiya Cənubi Qafqazı öz nəzarəti altına almağa çalışır başlığı ilə verilmiş həmin yazını Biz burada Azərbaycan da böyük narahatlıqla izləyirik ki, Rusiyanın Ukrayna torpaqlarını işğalı, demək olar ki, hər gün artırır. Təkcə ötən həftə Rusiya ötən bir ildə rekord sayılacaq qədər çox 200 kvadrat kilometr ərazini işğal edib. Ukrayna ordusunun qəhrəmancasına müqavimətinə baxmayaraq Rusiya işgalının hər gün, hər həftə genişlənməsi Ukraynaya edilən beynalaxq yardımların yeterli olmadığını əyani şəkildə sübut edir. Əlbəttə bu bir həqiqətdir ki, Ukraynanın özünü Rusiya işğalından qoruması üçün ABŞ, Avropa İttifaqı və Böyük Britaniya başla olmaqla demokratik dövlətlər ötən 2 il yarımda Ukraynaya çox böyük dəstək veriblər. Ancaq indi bu çox aydın görünür ki, Rusiyanın işhalçılıq planlarını durdurmaq üçün indiyədək görülmüş işlər kifayət deyil müştəlik ki, Rusiya işğalının gücləndiyi bu günlərdə demokratik dünyanın bir çox təmsilçilərinin, siyasətçi, ictimai xadim və jurnalistlərin qərb toplumlarının Ukraynaya dəstəkdən yorulduğunu, Ukraynanın işğalçı dövlətə güzəştə getməli olduğunu ictimai müzakirəyə çıxarması çox təəssüfləndiricidir. Həmin ictimai-siyasi xadimlər, jurnalist və ekspertlər nəzərə almalıdır ki, Ukrayna xalqının Rusiya işğalına qarşı qəhrəmancasına savaşı təkcə Ukrayna xalqı üçün müstəqillik, ərazi bütövlüyü və azadlıq uğrunda savaş deyil, həm də daha azad, daha ədalətli bir dünya düzəni uğrunda qlobal mübarizənin tərkib hissəsi, hətta episentridir. İndi artıq hamı başa düşür ki, Rusiya imperializmi bu savaşda qalib gəlsə, Ukrayna ilə kifayətlənməyəcək. Növbəti hədəf Keçmiş Sovet respublikaları olmuş Rusiyanın indiki qonşuları olacaq. Əgər Putin'in işğalçılıq siyasəti durdurulmasa, dünyadakı bütün avtoritar və totalitarist sistemlər uğurlanacaq, özgüvən qazanacaq və daha da sıx birləşərək demokratik qərbə strateji məğlubiyyət yaşatmaq, hazırki beynəlxalq hüquqa söykənən dünya düzənilini güclülərin hüququ ilə əvəz etmək iddiasına düşəcəklər. Ona görə də Ukrayna xalqının azadlıq mübarizəsinə beynəlxalq dəstək sadəcə davam etməməlidir, həm də daha bir üst səviyyəyə keçməlidir. Rusiya-Ukrayna müharibəsinə yanaşma konseptual olaraq dəyişməlidir. Söhbət təkcə Ukraynanın işğala məruz qalmasından və onun özünü müdafiəsinə yardım etməkdən yox, Rusiyanın liderliyi ilə diktatorların və qeyri-demokratik rejimlərin demokratik dünyaya qarşı beşeri dəyərlərə, azadlığa və ədalətə Dünya düzəninə qarşı başlattığı hibrid savaşı durdurmaq və işğalçıları məğlub etmək üçün dünyanın bütün demokratik qüvvələrinin səfərbar olunmasından getməlidir. Əks tərəfdə avtoritar rejimlər məsbunu edir. Çin öz istehsal vasitələri ilə Rusiyaya kömək edir. İran ballistik raketlər və puqalar göndərir. Şimali Koreya isə son həftələrdə 12 min nəfər əsgər və zabitini artıq Rusiyanın ərazisinə yerləşdirib və bu əlbəttə ki son deyil. Rusiyanın qələbəsi üçün Şimali Koreya daha çox hərbçi də göndərə bilər. Biz bu sualı tez tez verib cavab axtarmalıyıq. Nəyə görə dünyadakı avtoritar və totalitar sistemlər qətiyyət və sürətlə birləşdikləri halda dünyadakı demokratiyalar şərə qarşı mübarizədə hələ də tərəddüdə, ləncliyə, qətiyyəsizliyə yol verirlər? Əminəm ki, beynəxalq irticaya qarşı ön cəfədə vuruşan Ukrayna xalqı bu sualı tez-tez verir. Ancaq bu sual tək Ukraynalıların sualı olmalı deyil. Bu sual bütün dünyadakı demokratik qüvvələrin öz özünə və həmkarlarına ünvanlamalı olduğu sualdır. Orası aydın ki, diktatorlar və avtokrat dövlət başçıları öz şəxsi və qeyri-məhdud hakimiyyətlərini Bir çoxları isə həm də dövlətin sərvətlərini oğurlayıb daha da varlamaq imkanlarını qorumaq üçün birləşirlər. Bir-birinə dəstək verirlər. Öz əbədi hakimiyyət arzularını gerçəkləşdirmək üçün insanları kütləvi şəkildə ölümə göndərir, ölkələrinin milli resurslarını öz ambisiyaları üçün göz qırpmadan xərcləyirlər. Ancaq dünyadakı demokratik qüvvələrin də daha effektiv və daha sürətli birləşməsi üçün səbəbləri ciddidir. Qaydalara əsaslanan beynəlxalq düzəni bütün dünyada azadlığı, insan hüquqlarını, azad rəqabət imkanlarını, ümum-bəşəri dəyərləri tiranlardan, diktatoralardan qorumaq, dünyanın yenidən zəngəllik qaydalarına aparılmasına imkan verməmək birləşmə üçün daha ciddi səbəblərdir. Azərbaycanın hazırda İlham Əliyev rejiminə müxalifətdə olan demokratik qüvvələri Ukraynanın haqlı mübarizəsini tam olaraq dəstəkləyir. Biz onun da fərqindəyik ki, Ukraynaya qarşı apardığı işğalçı savaşla parallel olaraq Rusiya müxtəlif vasitələrdən istifadə etməklə daha bir strateji cəhətdən önəmli coğrafiya olan Cənubi Qafqazı da öz nəzarətinə keçirməyə çalışır. Rusiya bu məqsədlə Azərbaycanla Ermənistan arasında sülhün əldə olunmasına mane olmağa çalışır və Cənubi Qafqazın hər üç ölkəsində avtoritar, qeyri-demokratik qüvvələri dəstəkləyir. Kreml də haqlı olaraq belə hesab edirlər ki, hər də bir qeyri-demokratik qüvvə varsa, həmin qüvvə Rusiya hakimiyyətinin real və ya potensialı müttəfiqidir. Azərbaycanın dövlət başçısı İlham Əliyevin işğalçı Putinlə imzaladığı müttəfiqlik haqqında bəyanatmaya da bu kontekstdə yanaşmaq lazımdır. Saxta seçkilər vasitəsilə formalaşmış və öz represiv hakimiyyətini qorumaq üçün 300 nəfərdən artıq ictimai-siyasi fəali jurnalisti həbs etdirmiş, ölkədə fundamental hüquq və azadlıqları, siyasi rəqabət aparmaq imkanını tam olaraq məhdudlaşdırılmış Azərbaycan hakimiyyəti rəsmi olaraq işğalçı Rusiyanı dövlətimizdə müttəfiq saysa da, xalqımızın böyük əksəriyyəti məzlu Ukraynanı azadlıq, demokratiya və ləyaqət uğrunda vuruşan Ukraynanı özünə müttəfiq sayır. Və redaksiya təqdimatında Əli Kərimli Azərbaycandakı ən böyük müxalifət partiyası olan AxEP-in sədridir. AxEP-i Azərbaycanın Avropa İttifaqına inteqrasiyasını təbliğ edən əsas qüvvədir. Azərbaycan hökumiyyəti AğECP-yə qarşı repressiya aparır. 50 nəfərə qədər AğECP fəalı siyasi məhbus həyatı yaşayıb. Bu ilin avqustunda hökumət Əli Kərimliyə qarşı qondarma cinayəti başlatıb. Əli Kərimlinin üzərində qurulmuş sifarişli məhkəmə Azərbaycanda COP29 tədbiri keçiriləcək deyə dekabrın 2-nə qədər təxirə salınıb.